Selamun aleyküm ve rahmetullah ve berekatühü. Yaşar kardeş, necəsiniz, nə var, nə yox? Keyf, əhva, Allah sizə bərəkət versin. Göyçaydan Urfan kardeşdir. O günləri Ələtdə Osman kardeşin, kardeşin, oğlun cənazını sonra oturmuşdur bir yerdə. Mən sizin nömrünüzü aldım da. Elə bir ki, kardeş, o gün orada siz belə bir mövzuya toxundunuz ki, yani hər mümin müsəlmandır, hər müsəlman mümindir. O müsəlmanlar, o mümin olmayan müsəlmanlar cənnətə girməyəcək. Burada da bəzi qardaşlar belə şübhəyə düşüb. İstəyərdim ki, biraz belə bu barədə biraz mən şərh eləyərdim, öz mən də o qardaşlara deyərdim də nə var nə yox. Allah sizə bərəkət versin. Salamu aleyküm, rahmetullah. Hə, xə, Allah razı olsun, Allah kömək olsun. Bəli, bu məsələ belədir də. Yəni, ümumiyyətlə, əhlüsünlə və cəmanın eytiqadındandır ki, yəni, imanla İslam arasında fərq qoymuşlar. Və belə bir eytiqad mövcuddur ki, əhlüsünlə nəzdində ki, hər müsəlman, dadısı, hər mömin müsəlmandır, hər müsəlman mömindir. Hə, bu nəyi ifadə edir? Bu onu ifadə edir ki, mömin olmayan müsəlmanlar da var. Çünki hər nə qədər əhlüsünnə vəl cəma imanın dil ilə demək, qəlb ilə etiqad etmək və bədən ilə əməl etməyini deyiblərsə də, yəni buna etiqad ediblərsə də, lakin imanla İslamın arasını ayırarkən, necə İmam Əz-Zühridən, İbn-i Şihab Əz-Zühridən, həmçinin İmam Əhməddən gəlir ki, İslam sözdür, iman isə əməldir. İslam sözdür. Yəni söz nə? Yəni kəlmə-i şəhadət. Elə? Əməldir, iman əməldir. Yəni necə ki misal üçün Allah Subhanahu taala Hücurat surəsində o bədəvilər gəlib İslamı qəbul etdikləri zaman özlərinin mömin olduqlarını bəyan etdikləri zaman Allah Subhanahu taala ayə nazil etdi. Nə dedi? Dedi ki, hələ deyir, mömin olmadınız. Baxın, hələ mömin olmadınız, hələ İslam oldunuz. Yəni, hələ müsəlman oldunuz indiki, yəni bu məclisdə, o cəlsədə. Aydındır. Hə, deməli, bir adamın İslamdan, yəni İslam mərtəbəsindən, mərhələsindən, iman mərhələsinə keçmək üçün və ya müsəlman mərhələsindən mömin mərhələsinə keçməsi üçün daha geniş bir imana ehtiyacı var. Çünki iman çeşidli etibarlara görə qisimlərə bölünür. Birincisi misal üçün götürsək, iman onun əsli var, bir də furusu var. İmanın əsli var və furusu var. Məsələn, ikinci etibara görə imanın şöbələri var. Necə hədisdə gəlir Allah Subhanahu taala, dədəsə Allah Rəsulü sallallahu əleyhi və səlləm nə deyir? Deyir ki, iman 60 neçə, 70 neçə şöbədir. Şöbədir nə deməkdir? Yəni hissədir. Və ya mərtəbədir. Aydındır? Hə, bunların, bu 60 neçə, 70 neçə mərhələnin. Hər hansı bir müsəlmanda bəziləri ola bilər, bəziləri olmaya bilər. Yəni, bəzilərinə əməl edir, var onda. Və bəzilərinə əməl eləmir, yoxdur onda. Aydındır? Və bu səbəbdən də başqa bir etibar meydana gəlir.
Bu da nədir? İmanın artması, azalması, həmçinin daha başqa bir etibar ki, bu da məsələn, imanda istisna etmək, yəni mən möminəm inşallah demək və s. belə bu cür nə imanın şöbələri var, bölmələri var, yəni belə deyək, furusu var. Çeşidli qisimlərə bölünür və s. Ona görə də İslamla iman arasında fərq var və ahirətə gəlincə, ahirətdəki duruma. Deməli, biz dünyada müsəlman olduğunu iddia edən hər bir kəsin İslamını qəbul edirik. Yəni, müsəlman olmasını qəbul edirik ta o vaxta qədər ki, küfür və ya şirk etsin və hüccət ondan qalxsın, yəni şərtlər də olsun, maneələr qaldırılsın ki, artıq təkfir edilsin və ya müşrik deyilsin. Elə o vaxta qədər biz onun, əgər özünün müsəlman olduğunu iddia edirsə, biz onun müsəlman olduğunu qəbul edirik və ya qəbul etməliyik. Lakin bu dünya üçün kifayət edir. Elə? Çünki niyə görə kifayət edir? Yəni, mütləq olaraq kifayət etmir ha. Lakin kifayət edir nə cür? Yəni, o adamın müsəlman sayılması üçün kifayət edir. Lakin o adam mömindirmi? Hə, əməl etmədikcə, yəni İslamda olan əməlləri etmədikcə, elə o mömin olmaz. Yəni, biz deyirik axı, İman nədir? İman dil ilə deməkdir. Dil ilə demək nədir? Kəlmə-i şəhadət və Allahı zikr etmək, ümumi zikirlər yəni. İki, qəlbinə eytiqad etmək, yəni qəlbə o iman oturuşmalıdır. Üç, əməl etməlidir. Hə, indi bir adam əməl etmirsə, lakin İslamını bəyan edir. Allahın onun dinini, Allahın onun Rəbbi olduğunu, İslamın onun dini olduğunu, Peyğəmbərin onun peyğəmbəri olduğunu iqrar edirsə, yəni bəyan edirsə və ya qəbul edirsə, o adam müsəlmandır. O adama nə lazımdır? Üzərinə nə vacibdir? Üzərinə vacibdir ki, müəyyən elmini artırsın və ya ona məlumat verilsin, dəvət edilsin, namazın vacibliyi, orucun və qeyri əməllərin, başqa əməllərin vücubiyyəti və s. bəyan olunsun ki, o başlasın ibadət eləməyə və ibadət etməsi ilə həmin adam İslam mərtəbəsindən iman mərtəbəsinə ucalar bir müddətdən sonra təbii ki, həmən deyil. Elə? Lakin bunu etmədikcə və ya bunu etməsə, o yenə də müsəlman olmağında qalır ta ki, İslamdan çıxaran küfür və ya şirk etməyənə qədər. Hə, bu indi dünya üçün bəs edir. Lakin axirət üçün də bəs edirmi? Hə, axirət üçün bəs etmir. Axirət üçün bəs eləmir. Çünki Allah Subhanahu Taala və ya Allah Rəsulu daha doğrusu, orada mən hədis də söylədim. Nə deyir? Deyir ki, Lə yədxuləl cənnə illə mümin. Cənnətə mümindən başqası daxil olmayacaq. Hə, yəni, bax, bu nə deməkdir? Mümindən başqası daxil olmayacaq. Hə, yəni, yalnız müminlər daxil olacaq. Yalnız müminlər. Hə, indi, yəni, deyilmədi ki, müsəlmanlar daxil olacaq. Düzdür, var başqa bir hədis. Hansı ki, orada müsəlmanlar deyilir daxil olacaq. Lakin orada da qeyd olunan, yəni hədislərdə ziddiyyət yoxdur. Elə? Və bu barədə deyəsən, ayə var, səhv etmirəmsə. Və ziddiyyət yoxdur burada yəni. Yəni, burada da qəsd olunan müsəlman hansı müsəlmandır? Mömin müsəlmandır. Çünki biz nə dedik? Dedik ki, hər mömin müsəlmandır. Həm mömindir, həm müsəlmandır.
Niyə görə? Çünki mömin mərtəbəsi müsəlmandan daha yüksəkdir. Üstündür, yuxarıdır. Və ona görə də cənnətə girmək üçün mömin olmaq lazımdır. Tək müsəlman olmaq kifayət eləmir. Bax, tək müsəlman olmaq kifayət eləmir. Və bu mühüm amildir. Lakin müsəlmanlardan da girən olacaqmı? Bəli, girən olacaq. Lakin, yəni müsəlman olub, mömin olmayanlardan da cənnətə girən olacaqmı? Az sayda girəcək. Azsa, hamısı deyil. Necə ki, məsələn, tutaq ki, Huzeyfə hədisində deyir ki, insanların üzərinə elə bir zaman gələcək ki, namaz nədir, oruc nədir, zəkat nədir, sədəqə nədir bilməzlər. Onlardan yalnız qoca qadınlar və ya kişilər olacaqdı ki, onlar deyəcəklər ki, biz babalarımızı gördük ki, onlar lə iləhə illallah deyirdilər. Aydındır. Bu qisim, bu növ müsəlmanlar, onların da hansı ki, Allaha və ya dininə qarşı niyyətləri sağlam olub, lakin cahil olublar ki, əhli fitrətdir bunlarda. Bunların bir qismi Allahın istəyi ilə dirə girəcəklər cənnətə, bir qismi imtihan olunacaqlar fitrət əhli olaraq. Aydındır. Lakin bunlar azdır. Biz deyəmərik ki, bütün müsəlmanlar və ya mömin olmayan müsəlmanlar hamısı cənnətə girəcək. Belə deyə bilmərik. Çünki bir qisim müsəlmanlar, onların niyyətləri Allahın dininə qarşı səhih deyil. Biz bunu görürük zaman-zaman. Onlar da cənnətə girəcəklər, girməyəcəklər. Niyə görə girməyəcəklər? Çünki niyyətləri səhih deyildi. Niyyətləri şey deyildi, sağlam deyildi. Ona görə də Allah Subhanahu taala onların İslamını qəbul eləməyəcək. Bax, Allah taala onların İslamını qəbul eləməyəcək. Çünki necə məsələn, hədisdə necə gəlir? Baxın, hədisdə necə gəlir? Gəlir ki, kim deyir, 5 vaxt namazı qılsa, xüsusu ilə və s. itminanı ilə və s. Allah subhanahu taala onun Allahın zimməti altında olar və Allah subhanahu taala onu cənnətə soxar. Kim bunu etməzsə, Allahın istəyi altında olar. Allah istəyər cənnətə daxil edər, istəyər etməz. Əzaba düşar edər. Bu hədisi şərh edən alimlər deyiblər ki, burada yəni ikinci qism hədisdən qəsd olan onun namazı qılmasıdır, lakin xuşu və itminanla deyil. Bəziləri bunun əksini deyiblər. Bu məsələdə ixtilaf var. Ona görə də yenə də qayıdırıq əvvələ. Çünki nəyə görə? Çünki məsələni daha düzgün başa düşmək üçün. Çünki hər mömin müsəlmandır. Lakin hər müsəlman mömin deyil. Hər müsəlman mömin deyil. Ona görə də biz deyəndə ki, İslamla iman arasında fərq var. Burada qəsd etdiyimiz nədir? Burada qəsd etdiyimiz odur ki, necə ki İmam Əhməd deyir və ya İmam Zühri, İslam sözdür, iman əməldir. Yəni biz müsəlman sayırıq İslamı qəbul edənləri, biz mömin sayırıq İslama əməl edənləri. Yəni əməl olaraq namaz qılanları və s. Elədir. İndi namaz qılmayıb, oruç tutmayıb, müsəlman olduğunu elan eləyənlər, onlar mömindirlərmi? Yox, mömin deyillər. Amma imanın əsli var onlarda.
Lakin imanın o cür əslinin olması onları cənnətə soxarmı? Bir qisminin ola bilsin soxar Allahın istəyinə. Bir hamısını soxmayacaq. Yəni hamısı daxil olmayacaq o cür İslam cənnətə. Ona görə də bir qisim insanlar və ya bir qisim müsəlmanlar hansı ki İslamlarını elan ediblər, onlar cəhənnəmə girəcəklər. Ona görə Peyğəmbər sallallahu aleyhi ve sellemdən gəlir o hədis. Şey hədisi, Kövsər hədisində Peyğəmbər sallallahu aleyhi ve sellem deyir, əshabi, əshabi, sahabələrim, sahabələrim. Bax, orada qəsd olunanlar kimlərdir? Sahabələr deyil. Sadəcə Allah Rəsulü elə zənn edir ki, o sahabələrdir. Onlar kimlər idi? Onlar ümmətdən olub, müsəlman olub, lakin İslamı qəbul, Allah Taala tərəfindən onların İslamının qəbul edilmədiyi kəslərdir. Yəni onlar qiyamət günü münafiq olacaqlar, münafiqlərdən olacaqlar. Niyə görə? Çeşidli səbəblər ola bilər. Ola bilər, dəvət ediliblər, niyyətləri sağlam deyildi deyənə qəbul etmirdilər və ya üzdə qəbul edirdilər, içərdə qəbul etmirdilər ki, hansı ki, bu da nə olur? Nifaq olur. Ona görə də o qisim insanlar münafiqlərdən olacaqlar qiyamət günü. Və cəhənnəmə atılacaqlar, hətta əbədiyyən. Aydındır. Əgər aydın olmasa, deyərsiz, daha da o detalları və ya nələrin aydın olmadığını xüsusi olaraq qeyd etsəniz, onları da xırdalamağa çalışaram inşallah. Oldu. Biraz uzun oldu, amma ki, zəruridir bunların bəyanı. Oldu, salam aleyküm, rəhmətullah.